Nizami rayon Əli Vəliyev küçəsində yerləşən qazanxanada baş verən partlayış burada yaşayan sakinlərdə təşviş yaradıb. Ötən gecə saat 4 radələrində Nizami rayonu Əli Vəliyev küçəsində yerləşən qazanxanada baş verən partlayış burada yaşayan sakinlərdə təşviş yaradıb. Xəzər Xəbər az xəbər verir ki, hadisə nəticəsində yaxınlıqda park edilən avtomobillər ziyan görüb. Sakinlər iddia edir ki, qazanxanada kiçik həcmdə partlayışlar öncədən də baş verib. Ancaq son qeydə alınan hadisə daha güclü olub. Məsələ ilə bağlı qazanxananın aid olduğu Azərisi Təhcizat Asiciyidən Xəzər Xəbərə bildirildi ki, hadisə elektrik enerjisinin bir neçə dəfə kəsildiyi üçün baş verib.